Gəlin bucaq impulsunun saxlanmasından danışaq. Bu kifayət qədər faydalı olacaq, çünki kainatdakı bir çox fenomen bu qanunla açıqlanır. Buzda kankinin qol və ayaqlarını yığaraq bucaq sürətini artırmasından, olcun ətrafında dönən hansısa cismin fırlandığıca ona yaxınlaşaraq fırlanma bucaq sürətinin artmasına qədər maraqlı bir neçə situasiya elə bucaq impulsunun saxlanmasına əsaslanaraq açıqlana bilər. Burada əsas başa düşünməli olduğum şey məsələ odur ki, sistem üçün ilkin bucaq impulsu veriləndə düşünmək lazımdır ki, əgər xaricdən hansısa fırlanma momenti sistemi təsir etmirsə, onun son bucaq impulsu ilkin bucaq impulsuna bərabər qiymətə malik olacaq. Gəlin fırlanan bir cisim üzərində bunu düşünək. Tutaq ki, üstdən baxanda stolun üstündə bucır görünən bir diskim var və onun kənarındakı bu nöqtə Bu istiqamətdə ədədi qiyməti V olan xəttli sürətlə fırlanır. Və həmçinin deyək ki, narıncı rəngli bir parça plastilin var. O da bu istiqamətdə diska toquşma yolunda irəliləyir və 5V sürəti var. Sistemi nəzərə saldığımızda ilk növbədə onun spesifikləşdirmək, yəni nə sistemi olduğunu vurğulamaq lazımdır. Bu nümunə disk-plastilin sistemidir və toquşma öncəsi Və sonrası bıçaq sürətinin necə dəyişdiyinə bağlı düşünərkən diqqətli olmaq lazımdır. Qoquşmadan sonrakı halın şəklini təsvir edim. Toqquşma sonrası vəziyyət belədir. Plasterin diska yapışır və artıq onunla birlikdə fırlanmağa başlayır. Və mən nə diskin, nə də plasterin sürətindən bəhs etmişəm. Ona görə də toqquşma sonrası hansı istiqamətdə fırlanacağını bilmək olmaz. Amma bucaq impulsunun ilkin haldan son hala qədər nə qədər dəyişdiyini bilmək istəyirik. Elə isə videonu dayandırıb bu barədə fikirlər irəli sürün. Təxmin edə bildiyiniz kimi, ümumi sistemə baxdığımızdan və hər hansı xarici fırlanma momentinin təsir olmadığını nəzərə aldığımızda, bucaq impulsu dəyişməz olaraq qalacaq. İndi isə diqqətli olmalıyıq. Əgər sistem olaraq diskdən bəhs edilsəydi, 0.9-a toqquşmağa yaxınlaşan plasterinin nəzərə almadan təkcə diskin bucaq impulsunu dəyişdiyini görərdiniz. Bəs niyə? Bu hal bucaq impulsunu saxlanma qanununa meydan oxumuş almaz? Əlbəttə ki, xeyr. Çünki plasterin ona yaxınlaşıb toqquşanda təkcə disk olaraq əvvəlcədən fərz etdiyimiz sistemə xarici qüvvə momenti təsir etmiş olacaqdır. Amma ümumi sistemə baxdıqda Yəni hərəkət cismi sistemdə nəzərə aldığımızda, onda xarici fırlanma momenti olmadığından, sistemin bucaq impulsu dəyişməz olaraq qalır. Onda indi xarici qüvvə momenti olmadığı müddətcə, sistemin ümumi bucaq impulsunun sabit qaldığını bilərək başqa bir nümunəyə nəzər sala bilərik. Gəlin elə məşhur buz kondens rəninin qollarını yığdıqda niyə sürətinin artması halını araşdıraq. Eyni halı siz el ofis oturacağında yaşaya bilərsiniz. Belə ki, onda oturub fırlanmağa başladıqda, əgər ayaqlarımı düz uzatsam, ilk olaraq yavaş fırlanacağam. Amma onları yıxsam, onda daha sürətlə fırlanmağa başlayacağam. Bu o deməkdir ki, bucaq sürətim artacaq. Bəs niyə? Belə ki, bucaq m+n düsturuna nəzər yetdirsək görərik ki, böyük L əslinə qalsa, bunu yazmağın bir neçə yolu var. Amma gəlin Bu hal üçün ətalət momenti ilə işləyək. Yaza bilərik ki, ətalət momenti I vurulsun omega, yəni bucaq sürəti. İlk baxışda bu sizə azca yad görünə bilər. Amma onun xətti hərəkət dünyamızda tam analoqu var. Bu hal fırlanma üçündür. Xətti hərəkət dünyasında isə xətti m plus kütlə ilə xətti sürətin hasilinə bərabərdir. Analoqu Yəni oxşarlığın əsas səbəbi odur ki, kütlə cismin ətaletə barədə məlumat verir. Bu cismi təcillə hərəkət etdirmək üçün nə qədər qüvvə lazımdır? F = ma düsturu. Belə ki, ətalet momenti də eyni şeydir. Amma bu halda düz xətt boyunca təcilləndirməkdən bəhs edilirdisə, indiki halda bucaq təcilləndirilməsindən bəhs edilir. Hansı ki, təcillə fırlanmaq üçün Xətti qüvvənin əvəzinə lazım olan qüvvə momentini təyin edir. Xətti sürətində əvəzinə bucaq sürəti var. Amma bunu bilmək bayaqçı niyə suallarımızı tam cavablamır. Bu sualı cavablandırmaq üçün isə ətalət momentinin m vurulsun r kvadratına bərabər olduğunu nəzərə almaq lazımdır. Buradakı vurulsun omega ndan unutmayaq. Beləliklə Bucaq impusunun açılışını yazdıq. Kankisürən qollarını yığdıqda onun kütləsi dəyişmədiyindən fırlanma radiusuna nəzər salmalıyıq. Əsrinə qalsa, insan bədənini düşündükdə çaşmaq mümkündür. Belə ki, nöqtəvi cisimlərlə fırlanma mərkəzi tam ortadan götürüləndə fırlanma radiusumuz bu olur. Amma insan bədəninə nəzər saldıqda mürəkkəb quruluşumuz uçbatından radiusu sadəcə orta kütlə mərkəzini fırlanma mərkəzi olaraq fərz edərək tapmaq olar. Buz konturdan qolları yığdıqda həmin məsafə azalır. Və bu halda xarici qüvvə momenti olmadığından bucaq impulsunun saxlanması üçün onun sabit qalmasını təmin edəcək nəsu olmalıdır. Belə ki, bunun üçün bucaq sürəti artmalı olur. Budur. Radius azaldığı üçün bucaq sürəti artmalı olur. Bu həmin planetlərin ətrafında fırlanan digər göy cisimlərinin fırlanma zamanı planetə yaxınlaşdıqca sürətinin artmasının səbəbini açıqlayır. Niyəsinə baxaq. Belə ki, radius artdıqca bucaq sürətini azaldığı kimi, radius azaldıqda, yəni cisim planetə yaxınlaşdıqda da sürət artacaq. Çünki bucaq impulsunu saxlamaq lazımdır. Bu qədər. Sizə fırlanan oturacaqlarınızda əyləncələr arzu edirəm.